Dəyərli izləyicilər, Michaelin Kimyəvi Təmizləmə Mərkəzindəyik və Michaelin Kimyəvi Təmizləmə Mərkəzinin rəhbəri ilə Samir bəy yanımızdadır. Samir bəy, xoş gördük. Xoş gününüz olsun, xoş gəlmişsiniz. Tamaşaçıları salamlayıram. Bizdə avtomobillərin buxarı kimyəvi təmizlənməsi, cilalanması və keramik örtüyün vurulması xidmətidir. Müştərilər çox zaman gedirlər qeyri-peşəkar yerlərə və qeyri-peşəkar dərmanlardan istifadə edirlər, hansı ki, nəticədə tavan sallanır və tiftiklənir. Müştərilərə tövsiyəmiz olur ki, professional yerlərə geçsinlər və kimyəvi təmizləməyə nəzərdə tutulmuş dərmanlardan istifadə etsinlər. Hava yolları nəyə görə təmizlənməlidir? Çünki o hava yollarının içində toz torpaq olur və bakteriya olur. Sağlamlığa ziyandır. Siz nəticədə kondisioneri və yaxud da ki, peçi qoşanda orada olan toz torpaqlar sizin ciyərinizə gedir. Bizim mərkəzdə biz buxardan istifadə edirik. Əvvəlcə xüsusi kimyəvi dərman vururuq. Ondan sonra buxar, hansı 130 dərəcə orada istiliyi var. O 130 dərəcə istilikdə bütün mikroblar varsa hamısı ölür və dərindən təmizlənir. Mühərrikxananın təmizlənməsi məsələsi də xüsusi dərman vasitəsilə edilir. Bəli, xüsusi dərman vasitəsilə və biz mühərriki təmizləyəndə onun bəzi yerlər var ki, onları biz bağlayırıq ki, ora su dəyməsin. Ora su dəysə maşın sıradan çıxa bilər və nasazlıqlar əmələ gələ bilər. Mühərriki yuyulmamışdan əvvəl xüsusi kimyəvi dərman var. Hansı ki, onu əvvəlcə biz o tok sistemlərini biz bağlayırıq. Ondan sonra xüsusi dərman var. Hansı ki, mühərriki yuyulması üçün o dərmanı vururuq. Nə mühərrikdə nə yağlar varsa, çirklər varsa 5 dəqiqədən sonra o avtomatik başı əriməyə. Yüngül su ilə yuyuruq, yuyulduqdan sonra hava ilə qurduruq, ondan sonra xüsusi dərmanla vururuq üstünə ki, o plastmasların rəngini özünə qaytarsın. Bizdə avtomobilləri yuyarkən xüsusi dərmanlarımız var ki, hansı ki o avtomobilin üzərindən vurulur, su qovucu xüsusiyyəti var. Yəni onu vurandan sonra maşının üzərində su qalmır. Yəni onun da müddəti belə deyək, 3-4 marka davam edir. O da müştərinin istəyinə uyğun olaraqdır. Samir bəy, avtomobil sahibi avtomobilin gətirib və kimyəvi təmizlənmə ilə bağlı. İşlər görülüb üzərində. Bəli, görülüb. İndi hava yollarının buxarın kimyəvi təmizləməsi qalır. Son mərhələ. Bəli, son mərhələ qalır. İndi onu da sizə göstərəcəyik. Samir bəy, biz avtomobilin hava yollarının buxarlı təmizlənməsi prosesini izlədik. Bir sıra qaranlıq məqamlar da var, onları aydınlaşdıraq. Məsələn, deyirlər ki, susuz təmizlənmə, belə bir anlayış da var, səhv etmirəmsə. Mühərrikxananın susuz təmizlənməsi. Valla, mühərrikin susuz təmizlənməsi deyəndə, indi görmüşük de videolarda, götürürlər, sprey vururlar, yəni o çirk hara gedir. Məsələn, bizdə bələntisində yenə deyirəm. Biz o müəyyən hissələri, elektrik hissələrini biz izolyasiya edirik. Ondan sonra xüsusi dərman vururuq. O dərman vurduqdan sonra, o dərmanın funksiyası nədir? O çirkləri, yağları hamısını əridir. Sonra yüngül su ilə yuyur, hamısı o çirklər süzülür, gedir. Yəni ki, o quru təmizləmə, yəni ki, quru təmizləyəndə çirklər hara gedir? Amma bizdə beləsən, biz yuyuruq onu yüngül su ilə, bütün çirk hamısı axır, mühərrik olur, tərtəmiz. Heç bir fəsad da olmur, gördüyünüz şeydə zəmanət veririk. Bir də əsas məsələ kimyəvi təmizlənməyə nəyə görə avtomobillər gətirirlər? Pis qoxunun götürülməsi, o çətin çıxan ləkələr, məsələn yod ləkəsi deyək, ağartı məhsulları deyək, elə qan ləkəsinin özünü deyək. Bəli, biz həmin ləkələri təmizləyirik. Bəli, bizə müraciət olub, biz həmin ləkələri təmizləmişik və aradan qaldırmışıq. Qarşımızda dəyərli izləyicilər avadanlıqlar var. Bu avadanlıqlar da müasir avadanlıqlardan düzdür və özlərinə məxsus da özəlliklər var. Elə məsələn başlayaq bu avadanlıqdan. Bu avadanlığın, yəni tozsoran funksiyası ondan ibarətdir ki, bu həm dərmanı vurur, həm də çirki çəkir. Biz avtomobili təmizlədikdən sonra, salon oturacaqlarını yığdıqdan sonra bu xüsusi qurutma aparatı ilə qurudurub. Bundan mütləq istifadə etmək lazımdır. Çox yerlərdə maşın peçindən istifadə edilir, amma bizdə elə deyil. 90 dərəcə istilik vurur bu şlankın biri. Burada 4 dənə şlankdır. 2 saat, 3 saat ərzində avtomobil tam qurudub verir. Samir bəy, bəs bu avadanlıq? Bu bizim buxar aparatımızdır. Biz bu buxar aparatını hava yollarını təmizləyirik, oturacaqları təmizləyirik, qapılardır, şiddir, abifikadır, bunları təmizləyirik. Bu aparatın funksiyası nədən ibarətdir? Bu aparatın özündə 130 dərəcə istilik var və 8 atmosfer davleniyə ilə vurur. Yəni hava yollarını təmizləyərkən orada nə dərinlikdə çirk varsa hamısını vurub üzə çıxardır. Oturacaqlar təmizlənərkən dərinlikdə yenə nə çirklər varsa hamısını çıxardır üzə. Yəni əsas funksiyası bundan ibarətdir. O zaman biz cilalama və keramika işində işləyək.
Samir bəy, Michaeling kimyəvi təmizləmə mərkəzində biz iş proseslərini izlədik və mənim bildiyim qədərilə sizdə kampaniyalar da olur. Bəli, bizdə kampaniya var hal-hazırda. Kimyəvi təmizləmə və cilalama xidmətindən istifadə edən hər kəsə 10% endirim edirik və avtomobil yuyulması hədiyyədir. Minnətdarıq sizə ətraflı məlumata görə. İnşallah görüşəcəyik. İnşallah, olur.